Mingəçevir şəhər Günəşli qəsəbəsində. Şəhərin çıxacağında Alaqapıya yaxın ərazidə, Durnateli kafesinə yaxın ərazidə, yoldan 150-200 metr məsafəsi olan 5 sot kupçalı çıxarışlı torpaq sahəsi təcil olaraq satılır. Əziz izləyicilər, heç bir işıq liniyası üstündən keçmir. Bütün sənədləri tam qaydasındadır. Katastr planı, çıxarışı, hər bir şeyi var. 5 sot demək olar ki, kvadrat torpaqdır. Meyvə ağacları var, hər cür şəraiti var. Torpaq sahəsində belə bir əl damı da var, tikilisi. Gördüyünüz kimi suyun şotçiki var. Üstündədir, su işləkdir, su gəlir torpağa. Qapının qarşısında qazı, interneti, yolu asfaltdır. Bir sözlə yaşayış üçün tam ideal, uyğun, super bir yerdədir. Yola çox yaxın, Oba marketlə arası 200 metr məsafəsi var. Torpaq sahəsi 23 min manata deyilir. 5 sot çıxarışlı torpaq sahəsi 23 min manata deyilir. Real alıcıya endirim olacaq.